Dördüncü üsul, Aşura gününün bayram olduğunu uydurma hədislərlə təlqin etməyə başladılar. Aşura bayramdır. Bak, keçən dəfə dedim, ben xahişəyəm bulamaz. İnanın, onların qəlbində Əhl-i Beyt sevgisi yoxdur, aldanmıyor yerleşirlər. Nasibi Əhl-i Beyti sevməz. İmam Sadıq el-İslam buyurur, bizlə düşmənçiliyi eləyənlər, bunu bir dana al yaz ürəyimin başına, heç yaptıra bundan çıkmaz. Bizlə düşmənçilik edənlər, vaxt gələcək, bizim adımızı hörmətlə çəkəcəklər, şiyələrimizlə düşmənçilik edəcək. Əli radiyallah, Cəfər Sadıq radiyallah, Hüseyin radiyallah, nə olsun? Nə olsun da? Denən ki, sonra da denən, Yezid də müsəlman olur. Allah, yani. Allah bağışlayandır, filandır, tövbə libası, don ki, bəlkə tövbə edir, bu sözlərdə denən. Nə fayda, ay möminlər? Deyil, Allah Əhl-i Beytin düşmənlərinə lənət eləsin. Əbədi lənət. Amin. O deyir, kulaq asın. O deyir, deyirsən, bir də Əhl-i Beyt düşmənin adı çək, mən də səndən xoşum gəlsin, deyib ki, cicə oğlansın. Doğrudan da lənətin dalında diyanırsın. Bir dərədə bir dənəsinin adıncı, bir dən qurumuşun adıncı. Demən ki, bak, bu Əhl-i Beyti düşmənin Allahın ələrindəsin. Birinin adıncı etdir. Sən təsəvvür etsən, Hində Allah razı olsun. Allah lənətin. Hind, Hind üçündür. Həmzəni öldürən Seyyid-i Şirəndan. Əbu Süfyana radiyallahu anhdan sən nə gözləyirsən? İnanacaqsan ki, Əhl-i Rızanı sevir. Sən nə qədər sadıqı qılarsan? O doğru. Elə mən Əbu Süfyana radiyallahu anh deyənən, sən inanacaqsan ki, bu İmam Əlini sevir doğrudan. O necə olur? Neyse, qaydaq. Aşura günü bayram olduğunu uyduran hədislər təlqin eləməyə başladılar. İbn-i Kəsir, İbn-i Cozi və Əl-Eyni kimi alimlər bu hədisləri Aşura qatillərinin uydurduğunu öz kitablarında qeyd edirlər. Yaxşı ki, bu İbn-i Kəsirlər İbn-i Bəni Abbasın vaxtına düşürlər. Bəni Abbas, Bəni Məliyyənə düşməlidir. Bir dənə hədis uydurublar, güya Surət adlı bir dənə quş var. Peyğəmbərinin əlinin üstündə Quranda Həzrət buyurdu, bu ilk oruç tutan quşdur. Və bu quşun oruç tutduğu gün Aşura günü olur. Ona görə Aşura günü oruç tutur. Güya Peyğəmbərdir. Duməyli bunu yazıb, Duməyli Həyatul Heyvan Surət maddəsi. Hakim Nişapuri deyir ki, bu hədis İmam Hüseynin qatilləri tərəfindən uydurulmuş hədisdir. Əl-Müstədrək Ələs-Səyyid, Cibril Seyfi 177.